Peşəkar sürücü olmaq üçün bu sahəni oxumaq həm də praktiki öyrənmək vacibdir. Bura uzun illərdir təkcə yerləşdiyi Mingəçevir şəhərində deyil, bütün ətraf bölgələrdə avtomobil həvəskarları arasında məşhur olan ünvanlardan biridir. Söhbət Hərbi Vətənpərvərlik və Mütəxəssis Hazırlığı Mərkəzinin Elçin Həsənov adına bir saylı Mingəçevir filialı statusu ilə fəaliyyət göstərən sürücülük məktəbindən gedir. Bura maddi texniki baza, peşəkar pedaqoq, mütəxəssislər, müasir təlim avtodromu və təlim üçün nəzərdə tutulmuş müxtəlif növ minik və yük avtomobilləri ilə təmin olunub. Həmçinin hərbi xidmət yaşında olan sürücülük peşəsinə yiyələnmək istəyən gənclər səfərbərlik və hərbi xidmətə çağırış şöbəsi tərəfindən müəyyən edilərək bura kursant qismində də göndərilir. Filialımızda B, C, D, Y və D kateqorisi sürücülər hazırlanır. Azərbaycanın müxtəlif rayonlarına bizə müraciət edirlər. Bundan əlavə Səfərbərlik şöbəsindən də hərbi sürücü kurslarında kursantlar göndərilər. Onlar da burada oxuyurlar. Sonra da gedir silahlı qüvvələrimizdə sürücü işləyirlər orada. Məktəbimizin filanımızda avtomobillə aid bütün ev avadanlıq var, avtodromumuz var. Bütün deməli metodik qaydalara məktəb cavab verir, uyğun damızı. Pedagoji hazırlıq müəllimlərimiz var, istər nəzəri müəllimimiz var, istər pratik müəllimimiz var. Sürücülər ilk təlimi avtodromda keçirlər. Bir neçə dərs keçəndən sonra şəhərin kənar yollarda, az intensiv yollarda maşın sürürlər. Sonra öyrətdikdən sonra şəhərin intensiv, sıx yollarında maşın sürürlər. Qurban Vidadioğlu, Elgiz Abdurrahmanov, Rahim Məmmədov, Dünya TV.